Deyirəm bu həyatda nə qəribə zad varsa qardaş mənim başıma gəlir. Yadında düşündük usta başıma bit gəlmişdi. Nöqtədi elədi, qutardı çıxdı getdi. 3-4 gündə hiss edirəm kəpək gəlib amma doğrudan da o günləri mənim başıma iş gəlib qardaş. İşdən gəlirəm. Gəlib düşdüm astanovkada görürəm qardaş. O birisi 5 mərtəbənin qabağında qırğın gedir. Ha nə olub? Bir qardaş çıxıb işili dama. Əlində 3 litrlik balon, içində də benzin, bir əlində də zajqalka. Ha nə qardığında hiss elədim ki qardaş özün yandırmaq istəyir. Aşağıda bilmədim anasıdır, bayısıdır, tutanmadım, nəzə altdan yuxarı çığırır. Ay bastı. Düş aşağı mənim sinəmə ardağı çəkmə. Düş aşağı. Dəqiqə bildim ki arvadıdır 100% ər söhbət var burada. Düş sən mənim aman zaman bircə qardaşımsan, düş aşağı. Dedim 100% bayısıdır bunun. Ah bəs düş, 18 ildir yoldaşlıq eləyirik, biabr eləmə, düş aşağı. Axşam bu xanım bunun nə idi? Böyük qardaşı. Lap yaxşı cəmaat da bir tərəfdən yığılır qardaş. Aləm qarşı bir-birinə, bu tərəfdən keç bilmədim kanallara kim demişdi. Kanallar yığışıb, başladılar kanallar özlərin reklam eləməyə. Qardaş dama niyə çıxdı? Dang! Onu dama çıxmağa nə vadar etdi? Dang! Ora nə ilə çıxdı? Ayaqla mı? Dın! Taksi ilə mi? Dın! Yoxsa əhqavı ilə mi? Dın! Bütün bunlar az sonra, obsi kanal başladı. Hadisə baş verən anda biz oradayıq. Bizimlə heç kim rəqabət apara bilməz. Hələlik bu qədər. Kanallar bu tərəfdə işləyir, millət də yığılıb, cəmadın arasından bir qarda çıxdı. Oy qaqay, söz deyim, eşitsənmi? Mən xəbərim var da, yəni bu işdən başımı çıxır, sənin özünü yandırmağa patolog kistəkən benzin bəs eləyir. Oradan 2 litr qardaşıqa ver, zapraf geçimi, qalmış ki yolda. Tərəfdən bir oxsaq qaldı özmədə, ay ki! Bir mədəniyyətin olsun, cəmadın taliyyə həll olunur burada. Püt! Cavanların zibili çıxıb. Ay qoşub, şahım, şaha fikir verməklə. Sən bir oylan qabaq, bir suva bir şişir günə. Billəm pullanasan, billəm yandırasan. Amma o yanındakı o kəpənə yantina var, hə? Onu belə təsul deyə tərəf bircə belə bura bilərsən mi? Spesi tutanmırıq. Ay, çox sağ ol, Allah ömür versin, sağ ol. Uşaq başladı ağlamağa. Ay, amin. Amin, amin. Can, bala, can. Amin daha bu məhlədə olmayacaq, bala. Özünə, ay, öldürür, cəxanlam öldürsün, mən bura topum düşmüşdü, soru şör oradadır. Yaxşı, ay qoşu, bir dənə də savab işör, promoy cənnətdəsən. Hər dördüncü gün yasının məndə qardaş, o uşağın topun turlar. Uşaq, evet, de, topunu da götür, get. Uşaq da topun götürdü qardaş, siyyət, o tərəfə bu tərəfdən kaçok çıxdı. Buradan qardaşım çıxdı, ay, burad. Mən başım çıxmışam, buradan eləməksən. Nidayev o qaqaş. Özvü oradan atanda qəqəş, bizim balkonda nəsə sirkələnsin. Kimizin zansın, beydüba çırparam sən. Sattı sənə. Şöyə qəqəş, qapını çırptı, girdi içəri. Elə bütün bu proseslər davam eləyə, uşaqlar başladılar qışqırmağa. O, polislər gəlir! Polislər! Polis! O, çubuğuna bax, çubuğuna bax, çubuğuna bax! Çistofonu xüriyyə təzə veriblər ya! Və, qaçıq elə! Qaçıq! Dağılışıq! Dağılışıq! Nə dəyət? Qansətdi! Bax, bura gəl! Həyələ görmə! Hə! Apar bas başına bunu! Tam bura gəl! Bura gəl! Həyələ görüm! O nə səsidə? Yaman qorxdun ha! Apar bas başına! Tam bura gəl! Ha, bura gəl! Harada oxursun? Apar bas başına! Api də api! Geçdi, bas başına! Ay, gədə! Gədə! Damdaşı dilləndi. Gədə yox ha, vətəndaş! Yaxşı, vətəndaş, özünü nə gədəliyə vurmuşsan, hə? Buradır, konsert verirsən burada, kim gəlib? Psixiatr, bir tərəfdən psixiatr gəldi. Bir dəqiqə, sakit olun. Sakit olun. Cavan oğlan. Əlinizdəki balonu yerə qoyun. Yaxşı, yaxşı, yaxşı. Alınacaq, tələsmin, alınacaq. Yavaş-yavaş gəlirsiniz binanın tinnə tərəf. Yaxşı, yaxşı, yaxşı. Çox gözəl, gözlərini yumursuz, elə bilirsiniz ki, uçursuz, uçursuz. Yaxşı, yaxşı, yaxşı. Aha, indi belə edirik. Özünüzü sərbəst bıraxın, elə tam boşalın, şırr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 r
Sərbəstliyin gözünə girsin sənin. Psixiatrı bir tərəf apardılar, bu tərəfdən yenə kanallar başladı reklama. Psixiatrın başına tökülən nə idi? O sabah gedib çiməcəkmi? Və yaxud da çiməyəcək, o kimləri günahlandıracaq? Az sonra reklam gedir qardaş, bu tərəfdən iki dənə qardaş çıxdı. Qaqaş, söz deyim bura, çox çəkər bu. Yağdan gözləyirik, 10 dəqiqədən sonra teleserial başlayır. Bu da maraqlıdır ya qaqaş, Allahım da olsun. Burası gedməliyik biz. Hər gün tullanansan sən. Saballah qoz oturarıq burada ləzzətli tullanansan, oldu bura. Davay qaqaş. Bu da çıxdı getdi, bu tərəfdən kanalların obisi başladı. Tullanmaqla bizimlə heç kim rəqabət apara bilməz. Hələli bizdə olan məlumata görə bugünləri Məhmədli qəsəbəsində ev 10 mənzil 8-də yaşayan 29 yaşlı İsmailov Surxay öz yaşadığı evin balkonuna çıxmış və özünü atmaq məcburiyyətində qalmışdır. Hələli bu qədər 4-cü blok Gültəkin matraslı. Reklam. Bu tərəfdən də bu reklamımız getdi və hiss elədik ki, artıq bura şov şəklini alıb və yeni bir şov başladı. Alqış! Odama çıxan kimdir? Bulu Türk'ün Azəri oğlu. Gözəl bir alqışlar gəlir qardaşımıza. Aha, zəngimiz var, zəngimiz var. Bəli. Buyur qardaşım. Nə deyə bilərsən? Nə olub ki orada? Ulu Türk'ün Azəri oğlu dama çıxıb özünü atmaq istəyir. Hansı nömrəni yığmısan, ha bala? Bağlayın telefonu. Başqa bir zəngimiz var, buyurun. Bağışlayın, biz ailəlik çayında oturub baxırıq. Qardaşa uğurlar arzulayırıq. Biz də ailəlikcə Hüseyin Dəryəyə səs veririk. Sağ olun. Hüseyin Dəryə 20 xal! Əla, əla, əla. Başqa bir zəngimiz var, buyurun. Bağışlayın, mazum müəlliməm. Baxırıq, gözəl proyekti. Biz bilmək istəyərdik, gələcəkdə başqa adamlar tullanacaqmı? Və ulduzlarımızı görmək istəyərdik orada. Sağ olun, verilişimiz uzun ömürlü olsun, çox sağ olun. Zənglər bağlandı, qardaşımız təzdən başladı. Bir ürəkdən bir əl çalaq alqışlayaq, gözəl! İstəyir qardaşımız tullansın, istəyir tullanmasın. O bu millətin övladıdır. Amma tullanmamışdan qabaq qardaşım əli bu kameraya. Reklam var! Gedən reklamlara baxın. Bu mənim seçimimdir. Qlas sizə azad seçim bəxş edir. Özünə güvən, özün kimi ol. Atabank bir addım öndə. Qardaşın moralini öldürüblər damda. Geridən qayıdırıq şovumuza. İnanıram ki, mənim oxumağımı gözləyirsiniz və gözəl bir mahnı gəlir. Bu akşam ölürüm, beni kimse tutamaz. Sen beni tutamazsın, yıldızlar tutamaz. Bir uçurum gibi düşerim gözlerimden. Gözlerim beni tutamaz. Güzel, güzel, güzel alkışlar gelir kardeşimiz için. Uğurlar sana. Gördük ki kardeş, başka bir kanal başladı. Bu günlərim bizim televiziyanın səyyar kameraları Tofiq Bəhrəmov adına Respublika stadionundan söktürülmüş və 5 mərtəbəli binanın həndəvərində qurulmuşdur. Müstəqil insanın, müstəqil dövlətin, müstəqil insanının tarix adını yazması üçün bircə addım da bəsdir. Tullanışa həsr olunmuş, təntənəli məclisimizə başlayırıq. Oxuyur, üzrəm rəqs eləyir, cücələrim rəqs ansamblı. Dəm dərəbə dərəbəm, dərəram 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 dərəbəm, dərəram dərəbə dərəbəm, dərəram dərəbə dərəbəm, Dam dara ba dara bam dara ram dara ram dam na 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 na
Çox davam eləyir, uşaqlar şeirlər deyirlər. Tullan sən oradan, əmican, yaşasın Azərbaycan! Çox öz axarı ilə davam eləyir, bu tərəfdən obusu kanal girişdi. Bu istedadlı uşağın axırı necə olacaq? Şehrin müəllifi ondan nəsə tələb edəcəkmi? Sabah məhkəmə olacaqmı? Dan, qardaş, hamı özünü reklam eləyir. Aləm qarşı bir-birindən bu tərəfdən obusu kanal başladı. Şehir demək də biz bizlə heç kim rəqabət apara bilməz. Bu dəqiqə bizim yanımızda burada molla adlı bir şəxs durub. Molla Sadıq, bəli, buyurun danışın. Bismillahirrahmanirrahim. Biraz tez eləyin. Gözdə balam. Onu demək istəyirəm ki, qardaşımız haqqın yolundadır. Yolunu çox gözəl seçibdir. Necə deyirlər, söz verdinsə, sözlərinə sadiq ol, az petrol, yaxşı ol, mənim balam. Birdən fişirindən daşınarsan, şeytan səni yoldan çıxartmasın, tullan yenən. Dayımın da balaları var, acından qırırlar hamısı, sağ olun. Ayrıca bir layihimlə şeytanı razıyım. Qardaşım da danışdı, bu tərdən başqa bir şov başladı. Dam, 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 dam. Salam. Bu andan itibarən 18 yaşdan yuxarı hər bir gənc bu verilişə zəng eləyə bilər və sabahki tullanan şəxs siz ola bilərsiniz. Ona görə də növbəti sualımızı dinləyin. Qardaş özünü damdan atacaqmı? A. Atacaq. B. Atmayacaq. C. Buraxacaq. D. Özünü küləyə verəcək. Dam, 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 dam. Bu şovda burada qutardı. Həmişə axşam görməyə öyrəşdiyimiz veriliş günün günorta çağı efirinə başladı. Salam, ay bura. Qabaqlar dama çıxardılar antena düzəltməyə ya da quş tutmağa. İndi qardaşımız özünü uçurtmaq istəyir. Yəqin qardaşımızın nə antenası var, nə də ki, quşu. Şükür Allaha, antenamız tutur. Quşdan da ki, boluq. Yəqin qardaşımız quşunu axtarır. Axtaran tapar. Günün parafrazı da var. Xeybər demişkən, quşu tut, çalış quş, buraxma. Nəsə qardaş, bu şovlar elə bax, bu... Axarla davam eləyirdi ki, bu tərəfdən polis başladı qışqırmağa. A, tutar da! Bu nədir, mil yığmısan millət var, tullanırsan tullan da! Məclisin səbəbkarı dilləndi. Nəyəyim, brad? Tullan da, yandırırsan, tullanırsan, bilmirəm, tez elə cəmat yığılıb. A, dama pivə çıxmaq üçün qalxan adam xeyir olsun tullamalı, brad. Pivə çıxan salırlar. Nə yığmısan cəmatı? Nə bilim, ona yığılmısınız da? Mürt deyəm, oğlu yallandı olsun, he? Qardaş, iki saatdan sonra hamı dağılışmışdı. Heç elə bil ki, belə bir hadisə olmayıb. Hamı yatdı, təkcə bizim televiziya işçilərindən başqa. Gəlin, bu yolda onların hamısına uğurlar arzulayaq. Sağ olun. Müzik